15 sentyabr 1918-ci il tarixinin möhürlənməsində Nuri Paşanın başçılıq etdiyi Qafqaz İslam ordusunun böyük rolu var. Ordu Bakının geri alınmasında misilsiz şücaət göstərib. Yüzlərlə türk əskəri Azərbaycan torpaqları uğrunda şəhidlik zirvəsinə ucalıb. Hər ilin bu günü təkcə Bakıda deyil, Azərbaycanın digər bölgələrində də vətənimizin azadlığı naminə canını fəda etmiş türk sərkərdələrinin məzarları ziyarət olunur. Bakının yadelli işğalından azad edilməsinin 99-cu il dönümü münasibəti ilə Şamaxıda yerləşən naməlum türk əskərinin məzarı ziyarət olundu. Bu məzar Qafqaz İslam ordusu əskərlərindən birinə aiddir. O, burada şəhid olub və Azərbaycan torpaqlarında dəfn edilməsini istəyib. Məzarın Sovet dönəmində 70 il ərzində qorunaraq saxlanmasında bölgə əhalisinin böyük rolu olub. Hər il bu məzara baş çəkilir, Türkiyə-Azərbaycan qardaşlığını ifadə edən abidə üzərinə qərənfillər düzülür. Şəhidin ruhuna sayğının göstəricisi kimi məzarı ziyarət etməyə gələnlərin bir şüarı var idi. Hərə əlində bir bardak su ilə gəlsin. Həbçilərlə yanaşı mülki əhali də türk əsgərinin məzarı üzərinə su səpdilər. Türk qardaşlarımız Bakının azad olunması uğrunda döyüşlərdə bir iki ay öncə döyüşlər başlayandan təkcə düşməndən vuruşmamışlar. O vaxt elə bir isti, şiddətli bir yanğın, ateş olmuşdu ki, hətta bir çox türk qardaşlarımız Qara Məryəmdə, Göyçayda, Kürdəmirdə, Şirvanda, Acıdərədə susuzluqdan can vermişlər bu vətən uğrunda. Bugün su səpdik, ruhları şad olsun. Qəbirləri sərinlik tapsın deyə. Bunu qardaş ölkələrin birliyinin təcəssümü hesab edən polkovnik Abdulla Qurbani bildirdi ki, tarixinə biganə olan millət öz gələcəyini də sual altında qoyur. Qafqaz İslam ordusunun yeni yaranmış Azərbaycan Xalq Cümhuriyyəti ordusu ilə birlikdə Bakını və Bakı ətrafı bir çox rayonları erməni bolşevik daşnak təcavüzündən azad etməsi 20-ci əsr Azərbaycan tarixinin ən yadda qalan şanlı səhifələrindən biridir. Ən saylı hərbi hissədə keçirilən tədbirdə də tarixi zəfərin vətənimizin istiqlaliyyəti baxımından əhəmiyyəti yüksək qiymətləndirildi. Xeyli Əziz, İlkin Mehdiyev, CBC.